Əziz hərbçilər, noyabrın 8-i xalqımızın tarixində əbədi qalacaq. Noyabrın 8-də qədim Şuşa şəhərimizi düşməndən azad edərək Azərbaycan parlaq qələbə qazandı. Şuşanı işğaldan azad edilməsi böyük qəhrəmanlıq, peşəkarlıq, milli ruh tələb edirdi. Azərbaycan hərbçiləri bütün bu ülvi xüsusiyyətləri nümayiş etdirmişlər. Mən Şuşaya qələbə yolu ilə gəlmişəm. O yol indi açılıbdır, yol yox idi. Dağlardan, meşələrdən, dərələrdən keçərək onlarla kilometr məsafəni qət edərək qəhrəman Azərbaycan hərbçiləri yol boyunca kətləri, qəsəbələri düşməndən azad edib, Şuşa şəhərinə yaxınlaşıb, Daşaltı kəndini azad edib və ondan sonra Şuşanı işğalçılardan azad edib. Şuşa əməliyyatı, əminəm ki, aparıcı beynəlxalq hərbi məktəblərin dərsliklərinə salınacaqdır. Artıq məndə məlumat var ki, bir çox inkişaf etmiş ölkələrin mütəxəssisləri 44 günlük vətən müharibəsini hər bir gününü təhlil edirlər. Çünki 44 günlük müharibənin hər bir günü qələbə zəfər günüydü. Şuşanın işğaldan azad edilməsi düşmənə vurulan ən böyük zərbə idi. Çünki düşmən hesab edirdi ki, Şuşanı azad etmək mümkün deyil. Və yəqin ki, müəyyən dərəcədə haqlı idi. Çünki Pənah Ali xan bu şəhəri elə salmışdı ki, hər tərəfdən sıldırım qayalar və təbii landşaft Şuşanı mühafizə edirdi. Və 92-ci ilin mayında o vaxt ki, Azərbaycan rəhbərliyinin və hakimiyyət uğrunda mübarizə aparan AXC müsavat cütlüyünün həyanəti nəticəsində Şuşa işğal altında düşdü. O vaxt ermənilər öz dırnaqarası əməliyyatına bir ad vermişdilər. Dağlarda toy. Halbuki heç əməliyyat da keçirilməmişdir. Şuşa şəhəri boşaldılmışdır. O vaxt ki, Müdafiə Naziri hansı ki demişdi ki, Şuşa əldən getsə başıma güllə çakacağım. Qorxaqcasına Şuşadan qaçmışdır. Binarəni də dağılır.
Saatli Mescidini ziyaret ettik, dualarımızı ettik. Mekke'den getirilmiş Kur'an-ı Şerif'i Saatli Mescidine hediye ettim. Bundan sonra aşağı Gövher Ağa, yukarı Gövher Ağa mescidlerinde de olacağım. Oraya da Müqəddəs Mekke'den getirdiğim Kur'an-ı Şerif'i bağışlayacağım. Düşman bizim dini abidelerimizi azad edilmiş torpaqlarda işğal dövründə məhv edib. 67 məscidi dağıdıb, yaxud da ki, belə yararsız vəziyyətə salıb. İndi Şuşa işğaldan azad olunandan sonra bizim vətəndaşlar əl gəzdirib, məscidi təmizləyib və müəyyən təmir işlərini görüblər. Ancaq əlbəttə ki, məscidin əsaslı təmiri bundan sonra aparılacaq. Bütün müvafiq göstərişlər verilib. Heydər Əliyev fondu bu missiyanı öz üzərinə götürüb. Mehriban xanım bu haqda açıqlama verib. Və biz bütün tarixi dini abidələrimizi bərpa edəcək. Bildirməliyəm ki, ziyarət etdiyim Ağdam Cümə Məscidinin əsaslı təmiri və bərpası işlərinə start verildi. Artıq mütəxəssislər oraya ezam edildi və yaxın zamanlarda təmir təklifləri veriləcək. Eyni zamanda Şuşa şəhərinin məscidləri də bərpa ediləcək. Bu minarənin dağıdılması düşmənin İslamofob hislətini göstərir. Ermənistan daima çalışır ki, müsəlman ölkələri ilə münasibətlər qursun, bəzi ölkələrlə olan münasibətləri inkişaf etdirsin. Özünü sanki müsəlman xalqlarına müsbət münasibət bəsləyən bir ölkə kimi qələmə versin. Hamısı yalandır. Əgər buna kimsə bugünə qədər inanıbsa, bax gəlsin Şuşaya, Ağdama, Füzuliyə, Cəbrayla, digər bizim azad edilmiş torpaqlara görsün.